Sen çık söyle de ha. Gezi yerim, gezi gezi. Bağlayacağım kapı. Ne şöyle ne olur, ne mesele? Benim olmaz. Niye olmuyor? Görünüşte olmaz. Ne olur görünüşte? Cemaatı narahat edir. Niye, kimi narahat edir? Soruşursan cemaatten narahat. Oturur içeride sigaret çekir, olmaz. Çekmeyiz ya, o ne dəxli var ki? Olmaz da benim, bu görünüşte olmaz. Ne olur be görünüşte? Gel sigaret deyirsən, gel görünüş deyirsən, bir karara gel görürsən, neyin demeksin? Mənim cazə verir, müdüriyyət cazə vermir. Kimdir müdüriyyət? Sağır, mən müdüriyyətlə söhbət edirəm. Sən keç otur, keç, nə istəyirsə yiyib içəcək, mən 5 qatını verirəm, yaxşı. Sən gəl bura görüm. Mənim, bizdə dollar keçir. Yaxşı, hə? Cazə yox. Sənə vermirəm, ona verirəm, xərcli kimi. Aydın. Başa düşdün, ala bunu. Qalan da qocibə xərclə. Yaxşı, adam kimi apar bundan sonra. İnsanın vidinə görə dəyər vermə. Aydın. Yaxşı, buradan daha vacib şeylər var. Ticaret özgürlüğü var. İster satar, ister satmaz. Ben öyle özgürlüğün anasını, avradını, halkı kazıklamak diye özgürlük hangi kitapta var? Bu ülkede kanun var. Namuslu adamlar korunsun diye kanun var. Kanun namussuzu koruyacaksa o kanunu kaldırıyoruz. Xahiş edirəm, məndən heç kim danışmasın. Özləri nədirsə, kimdirsə yox ha, özləri nədirsə, elə də danışırlar. O adam utansın ki, onun əskiyi var arxada. Mən heç kimlə nədən etirəm, utanıb eləmirəm, nə də qorxmuram. Anabçı, mən neymə lazım diyorum, p***n dalıcı danışıram, eme. Başa düşdün, geçsin söhbətini özəl verəsin, bildin? Vuruq ibişin sağlığına, va buradakı oğlanların sağlığına, yaxşı kişilərin sağlığına. Ha, nə kişi kişi salmışsan, necəsən burada? Ha, kişi sənsən, ha? Ya burada kişi, kişi var hala burada. Nə yaxşı hala, kişi var burada. Bir dənə kişi yox deyə burada yev üzünədirsi. Oturub palasqı dələməklə də öyle hala. C***dır danışmaqla də. Erkek adam ter kokar. Alın teri diye bir şey var. Biliyor musun sen onu? Duydun mu hiç? Öyle elleri senin gibi yumuşacık olmaz. Nasır tutar. Yani eve kız atabiliyorsan değil. Masanın üstüne ekmek parası koyabiliyorsan adamsındır. Kırılmış boğazım. Bekliyorlar yol ağzında onlar. Bir gün beni sorarlarsa susacağım. Uzak uzak ellerde. Adım varın banım var. Aslanlara sığmayan korkmeli canım var. Yiğitler kahramanlar içinde neçe kahramanım var. Çoban Şirem Babekem mübarizem Feridem. Renkaranlığı Yeşil. O boyda prezident, Ali Başkomandan çıktı. Kişi kimi dedi ki, Qarabağ döyüşçülərinə, veteranlara, qazilərə hörmət edin, haksızlık eləməyin, dövlət və özel qurumlar, şirkətlər işlə təmin verin, problemlərini həll edin. Ama o kişi sözünə baxan yox, dedi ki, o kişi sözünü izahat eləmir. Heç kim o kişi sözünü izah eləmir. Bu haks buradadır, Allah haqqı buradadır. Niye buradadır? Bir şey deyən kimdə gəlib götürüb aparan adam. Sizə dəmi söz deyim, bax. Sentyabrda mənim əlimə, bizim əlimdə silah verib döyüşə salan dövlətin. Bu gün mən bir iki dən söz desəm, əlimə qandalı vurub çərcəm dərəsi dövlətimdir.